Hər kəsə mərhaba, kanalıma xoş gəldiniz. Yepyeni bir video ilə yenə sizlərləyiz. Gözəl oyunçu Ebru Şahin və eşi Cedi Osmandan yepyeni görüntülər gəldi. Gözəl oyunçunun bu fotoğrafları sosial mediada yayınlandı və hayranlardan böyük ilgi gördü. Biz də bu görüntüləri sizlərə sunuyoruz. Umarız bəyənirsiniz. Videomu bəyənməyi, kanalıma abunə olub, bizə dəstək olmayı lütfən unutmayın. Bir sonraki videoda görüşmək üzrə, xoşça kalın.